Azərbaycan Qafan Çakatin hissəsində yeni post yaradıb. Konkret az bildirir ki, bu barədə erməni kibi məlumat yayıb. Azərbaycan Silahlı Qüvvələri Qafan Çakatin avtomobil yolunda yeni nəzarət buraxılış məntəqəsi yaradıb. Əslində, Laçın dəhlizində nəzarət buraxılış məntəqəsi yaratmaq lazımdır və bu təcil edilməlidir. Azərbaycan mülki şəxslərin təhlükəsiz keçidini təmin etməyi öhdəsinə götürüb. Azərbaycan terrorçuların keçidinin təhlükəsizliyini təmin etmək üçün öhdəlik götürməyib. Sülh məramlar ermənilərin maşınlarını yoxlamaq işinin öhdəsindən gəlmir, yaxud istəmirlər. Azərbaycan ordusu bunu gözəl bacaracaq. Qeyd edək ki, bu yol Çakaten kəndindən Qafana gedən yeganə yoldur. Sputnik Armeniya xəbər verir ki, o bağlanarsa kənd blokadaya düşəcək.